Hər bir məzmun müvafiq forma tələb edir. Əgər yazışı öz əsərinə geydirdiyi formanı hiss etmirsə, əgər o öz qəhrəmanının hərəkətləri ilə həyəcanlanmırsa, əgər o özü də öz qəhrəmanının acıları və sevincləri ilə yaşamırsa, onda pyes tamaşaçıları laqeyd qoyacaqdır. Əgər yazıcı öz oxucusunu həyəcanlandırmırsa, o yazıcı deyildir. Əgər dramaturq tamaşaçını öz iradəsinə tabe edərək güldürmür və ya ağlatmırsa, o dramaturq deyildir. Bu qavrama dərk etmə prosesində yazıcının dünya görüşü çox böyük və həlledici rol oynayır. Sovet yazıcısının məqsədi böyük quruluşumuzu əks etdirmək, öz həmvətənlərini və qəhrəmanlarını yeni qalibiyyətlər üçün səfərbərliyə almaqdır. O, bu sözləri ölümündən cəmisi yarım il əvvəl söyləmişdi. 1934-cü il dekabrın 31-i Böyük Cəfər həyatı tərk elədi. Görünür Allah belə məsləhət bildi və teatrın sütununu çiynində daşıyan səhnənin yer Allahını özü istədiyi bir vaxtda bizim üçünsə çox çətin bir vaxt apardı. Görünür belə məsləhət imiş. Zamanənin gedişatına nəzərə alsaq ki, sonra 35-ci, 36-cı, 37-ci illər gəlirdi və bu illərdə Cavidin, Cavadın, Müşfiqin aqibəti necə oldu? Onda deyərik ki, öz əcəli ilə ölmək, hətta cavan ölmək, doğmalarını xalq düşməni damğası altında qoyub getməmək də xoşbəxtlik imiş. Görün zaman bizi necə ələ salır. Əgər Cəfər biraz da yaşasaydı, onu da 37-nin ət maşını gözləyirdi və o da mütləq gedəcəkdi, mütləq. O zaman nə İlxanın yoxdur Allah aziz, Sovet fikri onu xilas edəcəkdi. Nə əsərlərindəki mülkədar dünyasına etiraz, mübarizə, nə xəstə burja cəmiyyətinin xəstə qəhrəmanı Aydının azad dünya arzuları. Hətta sosializm quruluşunda bütün həyatını, əqidəsini, varlığı ilə iştirak edib, öz mənliyini də bu yeni həyata qurban verən Sevil də heç biri onun karına çatmayacaqdı. Bəli, elə bir Ədirnənin fəthi bəs idi ki, məmnuniyyətlə onu da qırmızı siyahıya salsınlar. Elə biraz ayaq baş, sayıq düşüncə kifayət idi ki, üst qatdan keçib Cabbarlının 2-ci, 3-cü, 5-ci qatda gizlətdiyi fikirləri oxusunlar. Bəli, əcəl onu daha böyük əzablardan və ləkələrdən qutardı. Ən əsası isə Cabbarlı irsə toxunulmaz qaldı. Cavid teatrının aqibətini Cabbarlı teatrı daşımadı. Bəli, həqiqətən də Allah belə məsləhət bildi və Böyük Cəfər həyatı tərk elədi.